Beyləqanda da xırda buynuzlu heyvanlar arasında vaksinləmə işi görülür. Eyni zamanda fermerlər maarifləndirilir. Dövlət tərəfindən alınan vaksinlərin satışının qadağan olunduğu onların nəzərinə çatdırılır. Xırda buynuzlu heyvanlar çiçək xəstəliyinə qarşı göz damcıları ilə peyvəndlənir. Bu vaksinlər üstündə satıla bilməz sözlərinin yazılması çox yaxşıdır. Ona görə ki, bunu biz bilməzdik. Gedib kimdənsə pulla ala bilərdik. Satardılar bizə. Amma indi bu lazım deyil. Üstünə yazılır ki, satıla bilməz. Heç bir belə neqativ hala rast gəlməyib, hələ ki, heç bir zəng bizə daxil olmuyor. İnanıram ki, bugündən sonra da olmaz. Çünki bizim maarifləndirmə izahat işlərimiz artıq bütün sahələr, əhali arasında işlər biz və Baytar həkimlərimiz tərəfindən aparılır. Mən güman edirəm ki, şəffaflıq qorunacaq və saxlanılacaqdır.